İlham Aliyev hakimiyete gelenden sonra uşaq pullarının verilmesini dayandırdı. Ve biz neçe ildir deyirik ki, bu hükümet uşaq pullarını vermelidir. İnsanlardan bir destek görmürük. Elə bir sahə yoxdur ki, biz orada bahalaşmanı görməyək. Bu sözləri Kanal 13-ün efirində yayımlanan açıq söz verilişində Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü, kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli bildirib. O, əlavə edir ki, qiymət artımından ölkə əhalisinin 80%-ə əziyyət çəkir, amma 8%-i belə öz narazılıqlarını bildirmir. Ətraflı müsahibin öz dilindən dinləyək. Hakimiyet başa düşür ki, onun kıymet artımına karşı itiraz eden bir kubbe ortaya çıkmayacak. Ona göre de bakın, böyle açık aşka, hiç çekinmeden, uf da demeden, tükü de irpenmeden, bütün malın, mahsulun kıymetini 2 ildir devamlı olarak artıra gelirler. Öyle kim artırır? Hakimiyet artırır. Bakın, neden başladı? 2021. ilde, özde bizim qələbədən sonra, belə deyək de, indi mən ona qələbə demirəm, biz torpaqlarımızı azad edəndən sonra belə millət ruhlanmışdı. Hakimiyyətdən o siz elə çıxışın əvvəlində qeyd etdiniz. Bir hardasa bir birlik yaranmışdı. Qarabağ məsələsində. Və nə etdi? Üzr istəyirəm. Hakimiyyət dərhal qiyməti bağlaşdı. Deməli, nədən başladı? Dizel yanacağının qiymətini 33%, benzinin qiymətini 11%, ondan sonra suyun qiymətini 2 dəfə bahalaşdırdı və beləcə də getdi elektrik enerjisinin, qazın və dəfələrlə deməli, digər benzinlərin də qiymətini artırmaqda davam edir. Ondan sonra da əlbəttə ərzaq məhsullarının qiyməti bahalaşdı, xidmətin qiyməti bahalaşdı. Elə bir sahə yoxdur ki, bugün biz orada bahalaşmanı görməyək. Və insanlar da sanki, bilirsiniz, mən əminəm ki, bax bu qiymət artımından ölkə əhalinin 80% əziyyət çəkir. Mən buna tam əminəm. Amma bir 8%-nin narazılığını ortada görmür. Bu ölkədə uşaq pulu verilmir. 15 ilə yaxındır. İlham Əliyev hakimiyyətə gələndən sonra uşaq pullarının verilməsini dayandırdı. Və biz neçə ildir deyirik ki, bu hökumət uşaq pullarını verməlidir. İnsanlardan bir dəstək görmürük. Hakimiyyət də baxır, görür ki, biz deyirik uşaq pulu verilməlidir və bizə dəstək yoxdur. Bir az sayda adamlardır ki, bizi dəstəkləyir. Amma əhali tələb eləmir haqqını. Uşaqların haqqını tələb eləmir. Bugün yenə deyirəm, 80% əhali ağır vəziyyətdə yaşayır, kasıb vəziyyətdə yaşayır və uşaqlarının normal qidalanması üçün onların kifayət qədər maliyyə resursu yoxdur. Bütün bunlara baxmayaraq etirazını da bildirmir. Narazılığını ortaya qoymur. Hər birinin əlində ağıllı telefon var. O telefonlarda səhərdən axşama kimi görürsən ki, o bəzi deyək ki, sosial şəbəkələrdə onlar o lazım olmayan deyək ki, o kanallara baxırlar da. Amma bir etirazlarını görmürüm. Məsəl üçün, indi bak, bu kanalda, Kanal 13-ün YouTube kanalında bir 30-40 nəfər uşaq pulunun verilməsini tələb edərdi. Və mən əminəm ki, hakimiyyət nümayəndələri izləyir bizim bu çıxışları və orada gedən o şərhlərə də baxırlar. Onlar görərdilər ki, əhali uşaq pulunu tələb edir və yuxarılara çatdırırlar.